Azərbaycan kino aləminin canlı korifeyi, sevilən sənətkar Rasim Balayev müsahibimiz oldu. Xalq artisti çox maraqlı açıqlamalar verdi. Rasim Balayev hansı təklifdən imtina elədi? Ondan sonra şor-çörəyimi yeyib oturaram öyle. Xalq artisti nədən narazıdır? Sonra elə yoldan keçənə verirlər, bilsən o da olmaz. Xalq artisti Rasim Balayev yeni çekilen kinolarımızdan danışdı. Görək sənətkar kino sahəsindəki gedişatdan razıdır. Ən gözəl odur ki, hələ siz bilirsiniz ki, bir 6-7 il Azərbaycanda ümumiyyətlə film çəkilmədi. Yəni, bax, hələ orada biz tamaşasımızı itirdik. İndi heç olmasa yeni nəsil yetişir, filmlər çəkirlər. İndi biri ortabab çıxır, biri biraz pis çıxır, biri biraz yaxşı çıxır. Amma iş gedir. Bunun özü təqdirə layiqdir. Bugün kinoteatrlara gedən tamaşaçılar daha çox xarici kinoları seçir. Xalq artisti bu məsələyə belə səbəb gətirdi. Bizim dərdimiz budur ki, biz tamaşasını itirmişik. Tamaşası yığmaq olmur. Elə bir ki, qaçırtmışıq kinoteatrlardan. Çünki vaxt vardı ki, bütün filmlərimizə, başqa filmlərə də, yəni xarici filmlərə də, öz filmlərimizə də, kinoteatrda baxırdılar. Bugün elə bir bu yadırğıyıblar. Mənə belə gəlir ki, o qədər yaxşı əsərlər çəkmək lazımdır ki, tamaşasını təzədən kinoteatrlara cəlb eləyəsən. Son vaxtlar serial sahəsində də canlanma var. Rasim Balayevi serialda görməyi arzulayanlar çoxdur. Amma Rasim müəllim ona gələn serial təkliflərindən imtina eləyir. Səbəb isə... Məsələn, mən tələb eləmişəm ki, mənə senari verin, senari verməyiblər. Hətta belə bir söhbət olub ki, senarini biz çəkilişdən sonra yığışıb özümüz yazırıq. Dedim, mən senari yazan deyiləm və rejissor da deyiləm. Yüngülvari azmaz aktör həyatına belə deyək ki, vaqifəm. Ona görə mən başqa sənətlərə başvurmaq istəmirəm. O baxımdan da mən bir neçə təklifə razı olmamışam. Həyatı parçalamağa çalışırsam, Tamerlan, kasıb bir maliyyə işçisiydim. Sənə inanıb bu şirkətin rəhbəri seçən kimdir? Mən. İndi sənin bəyənmədiyin bu ortaqların puluna şirkəti böyütdün. Səni adam eləyən biz idi. Başa düşürsən? Sənətkar ona təklif olunan qonorardan da narazıdır. O da vermirlər. O baxımdan da əlbəttə razı. Ondan sonra şor-çörəyimi yeyib oturaram öyle. Rasim müəllim, indi bir çox müğənnilər də aktyor kimi serial və kinolara dəvət alır. Sizcə bu tamaşaçı istəyidi, yoxsa? Biz üzvü də təfavut bilmirlər. Məsələn, mənə deyirlər, mən çəkilmirəm. Və yaxud baba obisi deyir ki, mənim vaxtım yoxdur. Sonra elə yoldan keçənə verirlər, bilsən o da olmaz. Xalq artisti yeni bir kinoya çəkilmək üçün təklif alıb. Əgər Rasim müəllim bu təklifdən də imtina etməsə, sənətkarı yenidən kinomuzda görə biləcəyik. Söhbət var, belə şifahi söhbət var ki, mənə bir rol yazırlar, indi görək.
Rasim müəllim, Allah sizə can sağlığı versin. Sizin kimi insanlar Azərbaycan kinosuna hər zaman lazımdır. Aygün Kazımovanın kızı İlqarə Kazımova klipinə təqdimat keçirdi. Aygün Kazımova təqdimatda iştirak eləmədi. Niyə? İzləyin, biləcəksiniz. İlqarə Kazımovanın klip təqdimatında nələr? Aygün Kazımova kızının klip təqdimatına niyə gəlmədi? Yəni ki, nə bilim... Başka dünyalarım, başka başka insanlarıyım. Her an her saniye bir yerdeyim, ama ayrıyım. Artık özünü hazır hissedildiğini diyen İlqarə Kazımova bundan sonra ciddi şekilde müğennilik eləyəcək. İlqarə jurnalistleri dəvət eləyərək yeni klipini təqdim elədi. Yenə yenə psixoloji hazır değildim. Çünkü səhnə elə bir şeydi ki, sən tamaşaçıların qabağına çıxırsan, minlərcə insanın qabağına çıxırsan, eləyə bilərdim. Yəni ki, amma psixoloji hazır olmaq lazımdır. Mən indi hiss edirəm ki, indi hazıram. Təqdimat günü nədənsə Aygün xanım gözümüzə dəymədi. Görəsən müğənni niyə qızının təqdimatında iştirak eləmək istəmədi? Bu indi mənim klipimin təqdimatıdır. Yəni ki, nə bilim, onun öz işləri var, mənim öz işim var. Yadınızdadırsa Aygün xanım Starlife'a belə bir müsahibə vermişdi. Yəni Aygün Kazımovanın qızı kimi qarşılanıb alqışlanmasın, İlqarə özü kimi. Çünki anaları, valideynləri məşhur olan evlatlara bu biraz psixoloji olaraq da təsir edir. Bəli, Aygün xanım İlqarənin anasının adı ilə yox, öz gücü ilə addımlamasını istəyir. Yəqin ki, elə bu səbəbdən də təqdimatda iştirak eləmədi. Görəsən, İlqarənin yeni klipinə Aygün xanımın rəyi necə olub? Rəyi necə? Super. Klipə bir dəfə yox, iki dəfə yox. 1500 dəfə 1500 dəfə izləyib. Bəs iradı da oldu? Yox, iradı olmayıb. Çünki çox xoşuna gəlib klip. Çox, çox bəyənib. İlqarə xanım, Aygün xanımla birgə işiniz olacaq? Olacaq. Olacaq. Amma görünür, İlqarə xanım anasının onun təqdimatında iştirak eləməsinə ehtiyacı varmış. Elə olmasaydı, dəvət elədiyi jurnalistlərə belə yorğun və kefsiz müsahibə verməzdi. İlqarə xanım, təbrik eləyirik. Uğur olsun. Çox sağ olun. Başı qalmaqallardan ayrılmayan, bəzən isə dilinin bəlasına düşən xatun yenə sakit dayanmadı. Onun indi deyəcəkləri bəzi həmkarlarının diqqətini çəkəcək. Hələ bu harasıdır? Xatun bir aktorumuzun da peşəsini əlindən almaq fikrindədir. Xatundan maraqlı açıqlama. Stand-upçı ola bilərəm, yəni. Başdır, eləmərəm. Çıxma qarşıma, yolumu kəsmə, heç kimdən küsmə. Günahkar sən özünsən, gedirəm, səni tərk edirəm. Tədbirlərin birində qarşımıza çıxan xatunla bir az səmimi söhbət elədik. Müğənninin ilk kəlməsi həmkarlarını tənqid etdi.
tənqid eləmək oldu. İnsan geri öz üzərində işləsin, informasiya qəbul eləsin. Müğənniləri toydan çıxırlar, şoudan çıxırlar, gedirlər vaxtlarını. Məsəl üçün, otururlar, çay içirlər, gör bunlar müğənnidirlər. Ulduz həyatını elə yaşırlar. Ulduz həyatı elə deyil axı, boşluq doldururlar. Məncə, informasiya qəbul eləməlidirlər. Məsəl üçün, baxmalıdır. Bugün də şükür Allaha, internet dövrüdür. Ama hərdən otururam belə, geyini, elə şeylə fikirləşirəm. Özümü haralarda görürəm. Bu üçün ancaq baş lazımdır da. Baş, sənə kömək, peşəkar insanlar ki, gəl fikir edirsən ki, biz belə bir şey eləmək olar. Maddiyyat falan. Xatun şov biznesə gətirdiyi yeniliklərdən də danışdı. Parodiyanı xanım müğənnilərdə mən gətirdim. Sonra, məsəl üçün, təzə-təzə çıxan müğənnilər gedirdilər brend bəstəkarlarda mahnı alırdılar. Mən amma təzə gələndə heç, necə deyim sizə, tanınmamış bir insandan mahnı ifa elədim, səndən ötürü, Yalçın Məlikov və mahnı tutdu. Səndən ötürü gəlmişəm, bil ki, dünyaya mən. Parodiya demişkən, həmkarların bu bacarığını bir mənalı qarşılamır. Agresiv yanaşanlar da oldu, kimlərsə bəyəndilər də, kimlərsə də mənə, xatun mənə də parodiya elədi. Bir veriliş oldu, elə bizim Ayzaur. Veliş oldu. Veliş qutarandan sonra bütün müğənnilər yığışdıq. Mən bunlara parodiyalar elə, bunlar gülürlər. Başlayıram hadisələr danışmağa. Bunlar birdən Anar Mədətov, Samir Piriyev mənə qayıtıyor. Xatun, sən stand-upçı ol. Sən bizi əgər burada belə başlıva yığmasansa, bizi kimi hələ tükü-tükdən seçən insanlar da, indi hamı efir adamları, hamı dünya görüşü. Deyir, sən bizi burada təcrübləndirirsənsə, biz sənin sözünə gülürüksə, demək səndə nəsə var da. Sən məncə deyir ki, Azərbaycanda fərdadır. İkinci də xanımlardan stand-upçı ola bilərəm yəni. Təsəvvüzə gətir, toyları stand-upçı kimi gedirəm. Ay gələcəyin stand-upçısı sənin özünü parodiya etsələr, xətirinə dəyməz ki? Elə maraqlıdır ki, mənə parodiya eləsinlər. Yəni ki, belə, amma düzün parodiya eləsinlər də. Məsəl üçün, Elariz deyir ki, sən mənə düzgün parodiya eləməmsən. Mən də gedmişəm ondan sonra, o qədər baxıram ki, görüm harası düzgün eləməmişəm, amma bəzi sənət yoldaşlarımız ki, tübbədüz eləmişəm parodiyanı. Deməmişkən mən fitri istedadım, fitri istedadım. Valla mən özə Elarizi, buradan Elarizi, Elariz mən onu müasir insan bilirdim, yəni ki, bilirdim də, yəni çox fikirləşməzim, belə reaksiya verər. Bundan öncə Könül Kərimovaya da sənin parodiyan xoş gəlməmişdi. Bax, bir dəfə Könül xanımı parodiya eləmişəm. Bax, eləyirdi. Ondan sonra doğrudan küstüm mən. Ona baxmaq belə istəmirəm də, mənə xoş gəlmir. Nətər kim qoymur toylara? Ay qız, nə toylara qoymurlar? Kim qoymayacaq? Nə danışır bu? Könül xanımı mən bir kəlmə söz dedim ondan. Lamiyə mənə zəng edir. Xatun, sən könlü parodiya eləmirsən. Deyirəm ki, hə. Deyir ki, bir də eləmə. Bir də parodiya eləmə, dedim başlıq. Eləmərəm. Elə bir insanlar var ki, bu sənətdə. Mənim onlar dostlarımdır. Bilə mənə çox istəyirlər. Onlar mənə nəsə etsələr, mən onların sözünə baxıram. Özümü görsətib eləmirəm ki, hamısı da deyir, xatun necə eləyirsən? Qurban olun bir dən deyilə də, xatun qurban. Belə deyirlər mənə. Duramaz, Allah eləməsin, eləyərəm, nə olur, içimdən gəlir, eləyərəm. Əsas odur, ruhu girsin bədənmə. İndi də ki, bunların ruhları məndən əl çəkmir, mən neyiniyim? Mənə gəlib deyəndə ki, parodiya elə, mən deyirəm ki, bax, mənə deyirsiniz, arxamda deyancaqsın. Məsələn, Niyam Səlamı deyir ki, elə, mən durmuşam arxamda, indi Niyamın da oyunu çıxartdım. Əfəndim, elə. Niyam kim oxumağı da öyrən. Gerək öyrən, bir dəfə toyda oxuyurdu, öldü. Dedim, ata, sən bir gün toyda öləcəksən, bəsdir də, dedim. Güləriz, zarafatçıl, qalmaqallı xatunun yəqin ki, hələ bir çox istedadları da zamanla üzə çıxacaq. Amma bir gün onu stand-upçı kimi görsəz, təəccüblənməyin. Niyam Səlami uzun illərdir mahnılarını ifa etdiyi türk müğənnisi ilə konsert verəcək. Niyam sevincini Starlife-la bölüşdü. Niyam Səlamidən ekskluziv xəbərlər var. Sənətçi yeni xəbərlərini Starlife-a danışdı. Niyam yeni televiziya layihəsi hazırlayır. Sənətçinin proqramını tezliklə efir məkanında izləyəcəksiniz. Gələn ay mart ayından yayımlanmalıdır. Reality show kimi bir şoudur. Evimdə çəkiləcək. Evimə qonaq çağıracam. İstədiyim qonaqlar gələcək. İstədiyim qonaqlar da ekskluziv mən bilmədən
ekspront bir şey almalıdırlar. Məni yoxlamaq için ki, görəyim yan buna nə hazırlayacak.